Bugünkü mövzumuz Hollandiyanın ən reytingli universitetlərdən biri olan Amsterdamda bakalavr təhsili haqqındadır. Bu videoda sizə Amsterdam Universitetinə maraqlı bir yol, foundation və propedeuse sistemi haqqında qısa məlumat verəcəm. Bildiyimiz kimi, Azərbaycanın 11 illik attestatı ilə tələbələr birbaşa Hollandiyanın reytingli universitetlərində, o cümlədən University of Amsterdamda bakalavr təhsilini başlaya bilmirlər. Bunun üçün tələbələr Hollandiyada 1 illik hazırlıq proqramı keçməlidirlər. 1 illik hazırlıq proqramı Amsterdam Universitetinin binasında keçirilir və bitirən tələbələrə Wittenberg University of Applied Science propedeuse diplomu təqdim olunur. Proqram zamanı tələbələr iqtisadiyyat, mühasibət və maliyyə, marketinq, menecment və liderlik, riyaziyyat və statistika, biznes və akademik ingilis dili kimi fənləri oxuyurlar. Proqramın ən vacib tərəflərdən biri olan propedeuse adlanan diplomdur. Proqramı uğurla bitirdikdən sonra tələbələrin hazırlıq proqramındakı nəticələr əsasən bir neçə seçimi olur. Birincisi, Niderlandın reytingli universitetlərindən birinə keçid etmək. Məsələn, University of Amsterdam, University of Twente, University of Groningen və s. İkincisi, Wittenberg University of Applied Science Universitetindən birbaşa bakalavra ikinci kursdan keçid etmək. Əgər Amsterdamda təhsil və ya bu proqram haqqında daha çox məlumat öyrənmək istəyirsinizsə, bizimlə əlaqə saxlaya bilərsiniz.